Bu döyüşdə məqsədin nədir? Çünki keçən dəfə onu daha da dominant şəkildə məğlub edə bilməzdin. Biraz sanki o performansı təkrarlamaq üçün müəyyən təzyiq var. Bu dəfə daha yaxşı çıxış etmək üçün nə etməlisən? Mən finiş axtarıram. Çətin olacaq, çünki onu heç kim finiş etməyib. Onu məğlub etmək istəyirəm. Bu sadəcə daha bir qələbədir. Üstəlik bu il UFC-də 4-cü qələbə rekordum olacaq. Və hər qələbə mənim üçün, ölkəm üçün və komandam üçün önəmlidir. UFC azarkeşlərinə yaxşı döyüş göstərmək istəyirəm. Keçən döyüşümüz yaxşı idi, amma daha da yaxşısını etmək istəyirəm. Mən hər dəfə inkişaf edirəm, daim daha yaxşı oluram. Onu əsla zəif hesab etmirəm. O yüksək səviyyəli rəqibdir. Hər döyüş eyni keçmir. Bir səhv hər şey dəyişə bilər. Ondan gələn təhlükəni başa düşürəm. Onun nə qədər təhlükəli olduğunu da bilirəm. Bu bir döyüşdür. Ümid edirəm ki, bu döyüşü qazanacağam. Dediyiniz kimi, daha çox iddiaçı var və bu çox yaxşı haldır. Yan ilə ilk döyüşündə göstərdiyin təzyiq və temp böyük rol oynamışdı. Bu qarşılaşma üçün nə düzəlişlər etmisən? Özümə daim deyirəm, əvvəlki kimi eyni düşüncə tərzini və eyni təzyiqi qorumaq lazımdır. Amma bunun çətin olacağını da bilirəm. Bu dəfə düşünürəm, o daha aqressiv olacaq və daha çox təzyiq göstərəcək. Mən isə daha texniki və bacarıqlı olacağam. Lakin eyni zamanda müəyyən dərəcədə aqressivlik də göstərməliyəm. Bilmirəm, görərik. Hal-hazırda diqqətimi çəki salmağa yönəltmişəm. Bu haqda cümə günü düşünəcəm. Hazırda sadəcə dincəlirəm. Biraz əvvəl onu çöldə gördüm. Salam Pötr, necəsən? Deyə ona isti bir salam verdim. Çox xoş idi. Bilirəm ki, sən texniki tərəflərə fokuslandığını qeyd etmisən. Onunla ilk döyüşdən nə öyrənmisən ki, bu revanşda onu nümayiş edə bilərsən? O bir növ xuliqan tipli döyüşçüdür. Əgər o səni geri addımlamağa məcbur edib zərbələrini atmağa başlayarsa, səni sıxışdırıb dağıda bilər. Buna görə də sən onu geri sıxışdırmalısan. Ona şans verməməlisən. Onunla döyüşmək üçün biraz aqressiv, biraz da qəzəbli olmalısan. Mən bunu öyrəndim. İlk olaraq düşərgə ilə bağlı sual. Bəzi müsahibələrdə qeyd etmişdin ki, ilk döyüş üçün tam hazır deyildin. Çünki zədələrin var idi. Artıq bir neçə il keçib. Düşərgən necə keçdi? Düşərgəm çox yaxşı keçdi. Özümü əla hiss edirəm. Bu şənbəni səbirsizliklə gözləyirəm ki, bacarıqlarımı göstərə bilim. İlk döyüşünüzdə o hələ çempion deyildi, amma sənin onu 5 raund boyunca hiss etmə imkanın var idi. Ondan sonra isə o çempion oldu və kəmərini müdafiə etdi. Heç düşünmüşdün ki, onunla revanş qazanmaq bu qədər vaxt çəkəcək. Təbii ki, o böyük işlər görüb, qazandığı qələbələrlə divizyonumuzun ən güclülərindən biri olduğunu sübut edib. Mənim döyüşlərim də göstərdi ki, mən bir nömrəli iddiaçıyam və biz revanş döyüşü keçirməliyik. Başa düşürsünüz, mən bütün dünyanı uçuram ki, gəlib onlarla onların evində döyüşüm. Sterling'la və eləcə də Merab'la. Nə qədər məsafə qət etdiyimi və onların evində rəqabət etdiyimi təsəvvür edin. Təbii ki, bu mənim üçün daha çətindir. Biz Taylandda da bir şou keçirməliydik. Orada Merab'la məşqçi kimi olmalıydıq. O çox yazdı. Biletləri aldı, amma sonda qorxub gəlmədi. Öz yerinə isə Sterling'i göndərdi. Onu 61 kiloqram çəki dərəcəsində ən böyük çempionlardan biri sayılırlar. Sən nə düşünürsən bu haqda? Şübhəsiz ki, o öz döyüşləri ilə 61 kiloqramda tarixdə ən güclülərdən biri olduğunu sübut edib. Mənim onu kiçiltməyim və ya belə olmadığını deməyim haqsızlıq və ağılsızlıq olar. Faktlar özü bunu deyir. Mənim üçün isə bu böyük motivasiyadır. Və ciddi yanaşma tələb edir ki, bu döyüşə 100% hazır olum.
на 100%.